Prezident İlham Əliyev ve xanımı Mehriban Əliyeva UNESCO Baş Konferansının 38-ci sessiyasının liderler forumunda iştirak etmək üçün təşkilatın mənzil qərargahına gəldilər. Bu il UNESCO'nun nizamnaməsinin qəbulundan 70 il ötür. Təşkilatın yaradılmasının 70 illiyi münasibətilə bir sıra tədbirlərin keçirilməsi nəzərdə tutulub. UNESCO Baş Konferansının 38-ci sessiyasının liderler forumu da təşkilatın yaradılmasının 70 illiyinə həsr edilib. Əvvəlcə Prezident İlham Əliyev UNESCO'nun qonaq kitabına ürək sözlərini yazdı. Prezident İlham Əliyev ve xanımı Mehriban Əliyeva UNESCO'nun sabiq baş direktoru Kayışıra Matsura ile qısa söhbət etdilər. UNESCO Baş Konferansının 38-ci sessiyasının sədri, Namibiyanın İnformasiya və Kommunikasiya Texnologiyaları Nazirinin müavini Stanley Mutumba Simata tədbiri açaraq forumun gündəliyi barədə məlumat verdi. Maltanın prezidenti xanım Marie-Louise Calero forumda çıxış edərək UNESCO'nun yarandığı 70 il ərzində dünyanın xeyli dəyişdiyini bildirdi. Qeyd etdi ki, bu forum UNESCO'nun gələcəyini müəyyənləşdirmək üçün yaxşı tədbirdir. Malta prezidenti dedi ki, inkişaf real mədəni mühitlə bağlıdır. O mədəni müxtəliflik, təhsil, yoxsulluq, savadsızlıq, gender bərabərliyi məsələlərinə toxundu, qlobal problemlərin həllində UNESCO'nun rolunu və birgə fəaliyyətin əhəmiyyətini qeyd etdi. Sonra Slovakiya baş nazirinin müavini Xarici İşlər naziri Miroslav Lajcak çıxış etdi. O Parisdə baş vermiş terror aktlarını pisləyərək terrorçuların bütün bəşəriyyətin düşməni olduğunu vurguladı. Terrorla birgə mübarizənin önəmini diqqətə çatdırdı. Slovakiya baş nazirinin müavini vurguladı ki, UNESCO terrorizm və ekstremizmin yer almadığı dünyanın qurulmasında mühüm əhəmiyyətə malikdir. Miroslav Lajcak qlobal problemlərin həllində birgə səylərin göstərilməsinin zəruriliyini qeyd etdi. Forumu sədirlik edən Stanley Mutumba Simata, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın davamlı iqtisadi inkişafından beynəlxalq aləmdə qazandığı böyük nüfuzdan danışdı. O, ölkəmizin UNESCO'nun etibarlı tərəfdaşına çevrildiyini bildirdi. Forumda çıxış edən Prezident İlham Əliyev əvvəlcə noyabrın 13-də Parisdə baş vermiş dəhşətli terror hadisələri ilə bağlı Azərbaycan xalqı adından Fransa xalqına başsağlığı verdi. Bildirdi ki, bu dəhşətli terror hadisəsi bir daha göstərdi ki, beynəlxalq ictimaiyyət bu bəla ilə mübarizə aparmaq üçün öz səylərini birləşdirməlidir. Dövlətimizin başçısı keçmişdə çoxsaylı terror hadisələrinin qurbanı olan bir ölkə olan Azərbaycanın terrorizmə qarşı mübarizədəki rolundan danışdı. Azərbaycan UNESCO əlaqələrinə toxunan Prezident İlham Əliyev ölkəmizin bu təşkilatın fəal üzvü kimi bəşəri dəyərlərin təşviqində öz töhfəsini verməyə davam etdirdiyini dedi. Bildirdi ki, Azərbaycan demək olar ki, UNESCO'nun bütün konvensiyalarını və digər sənədlərini imzalayıb və ratifikasiya edib. 2003-cü ildə Azərbaycan və UNESCO arasında mədəniyyət, elm, təhsil və kommunikasiya sahələrində əməkdaşlıq üzrə çərçivə sazişi imzalanıb. Bu da Azərbaycana UNESCO donorlarının birinə çevrilmək imkanı verib. Prezident İlham Əliyev əminliklə vurguladı ki, UNESCO'nun təhsil, mədəniyyət və elm kimi fəaliyyət sahələrinin inkişaf etməsi dünyamızı daha da təhlükəsiz edəcək. Dövlətimizin başçısı təəssüflə dedi ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınan torpaqlarının Ermənistan tərəfindən işğalı bugünə kimi davam edir. Azərbaycanlılara qarşı yürüdülən etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan artıq azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşüb. Çoxlu sayda tarixi abidələrimiz, muzeylərimiz ermənilər tərəfindən tamamilə dağıdılıb. Prezident İlham Əliyev Ermənistanın nəinki beynəlxalq hüquq normalarını, həm də tarixi ədaləti pozduğunu, beynəlxalq təşkilatlar tərəfindən qəbul edilən qətnamələrə məhəl qoymadığını vurguladı. Azərbaycanın ərazi bütövlüyü istənilən digər ölkənin ərazi bütövlüyü kimi eyni dəyərə malikdir, deyən Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünün bərpa ediləcəyinə əminliyini bildirdi. Dövlətimizin başçısı Azərbaycanda mövcud olan tolerantlıqdan, multikulturalizmdən, ölkəmizin mədəniyyətlər arası və sivilizasiyalar arası dialoga verdiyi töhfələr barədə forum iştirakçılarına ətraflı məlumat verdi. Prezident İlham Əliyev sonda UNESCO'nun 70 illiyi münasibətilə forum iştirakçılarına təbriklərini çatdırdı. Sonra Amerika Birleşmiş Ştatları Prezidenti Barack Obama'nın forumu ünvanladığı məktub oxundu. Daha sonra Fransa Prezidenti François Hollande çıxış etdi. O Paris'te türədilən son terror aktlarından bəhs etdi. Fransanın terrorçulara sərt cavab verəcəyini bildirdi. Fransa Prezidenti terrorizmin bəşəri dəyərlərə böyük təhdid olduğunu qeyd etdi. Prezident François Hollande terror hadisələri ilə bağlı bütün dünyada Fransa xalqına göstərilən həmrəylikdən də danışdı. Vurğuladı ki, Paris'te terror aktlarını törədənlər qatildirlər və onlar heç bir sivilizasiyaya aid deyillər. Fransa dövlətinin başçısı bəşəri dəyərlərin qorunmasında UNESCO'nun mühüm rol oynadığını bildirdi. Təşkilatın Əfqanistanda, Malidə və digər ölkələrdə dağıdılmış abidələri bərpa etdiyini vurguladı. Fransa prezidenti UNESCO'nun mədəni dəyərlərin qorunması ilə bağlı çoxlu layihələr həyata keçirdiyini də diqqətə çatdırdı.
Forumdan sonra Azərbaycan Prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva UNESCO-nun baş direktoru İrina Bokova ilə görüşdülər. Görüşdə Azərbaycanla UNESCO arasında uzun illər səmərəli uğurlu əməkdaşlığın həyata keçirildiyi vurgulandı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və xanımı UNESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın UNESCO Baş Konferansının 38-ci sesiyasının liderlər forumunda iştirakı əməkdaşlığımızın yaxşı göstəricisi kimi dəyərləndirildi. Azərbaycan Prezidenti İlham Əliyevin bu tədbirdə çıxışının önəmi qeyd edildi. Söhbət zamanı Azərbaycanın UNESCO-nun fəaliyyətində rolu, bu təşkilatın fəaliyyətinin genişləndirilməsinə verdiyi töhfə yüksək qiymətləndirildi. Görüşdə Azərbaycanda multikulturalizmin inkişafı, ölkəmizin mədəniyyətlərarası dialoqu möhkəmləndirilməsinə verdiyi töhfələr diqqətə çatdırıldı. UNESCO-nun xətti ilə Azərbaycanda mühüm beynəlxalq tədbirlərin keçirilməsinin əhəmiyyəti qeyd edildi. Azərbaycanın UNESCO-nun fəaliyyətinə verdiyi töhfə yüksək qiymətləndirildi. Görüşdə əməkdaşlığımızın bundan sonra da genişləndirilməsinə əminlik ifadə olundu və bu əməkdaşlığın perspektivi ətrafında fikir mübadiləsi aparıldı. Daha sonra Azərbaycan Prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva UNESCO-nun mənzil qərargahında təşkilatın icra şurasının zalı və nümayəndə heyətlərinin salonu ilə tanış oldular. Qeyd edildi ki, bu zalın və salonun yüksək səviyyədə təmir olunması Azərbaycan dövlətinin dəstəyi ilə həyata keçirilib. Zalda icra şurasının tədbirləri ilə yanaşı xoşməramlı səfirlərin görüşləri, toplantıları da keçirilir. Dövlətimizin başçısı və xanımı ölkəmizin UNESCO üzvü olmasının 20 illiyi münasibəti ilə Azərbaycan Respublikası tərəfindən hədiyə edilən daş at və daş qoç abidələrinə baxdılar. UNESCO-nun mənzil qərargahının həyətində qoyulan bu heykəllər burada daimi olaraq sərgilənir. Həmin heykəllər 12-13-cü əsrlərə aiddir və Tovuz rayonunun aşağı Ayıblı kəndindən tapılıb. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva digər ölkələrin UNESCO-ya təqdim etdiyi abidələrə də baxdılar. Qeyd edildi ki, UNESCO-nun mənzil qərargahının həyətində və binada sərgilənən bu abidələr tarixi, mədəni əhəmiyyət daşıyır.